Ukrayna gələn il 1 milyon dron istehsal eləyəcək. Bu barədə ölkənin strateji sənaye naziri Alexander Komişin özünün Telegram kanalında məlumat verib. Nazir bildirib ki, Ukrayna 2024-cü ildə 1 milyon FPV dronu, 10 mindən çox orta uçuş məsafəri zərbə dronu və 1000 kilometr məsafəyə malik mindən çox pilotsuz uçuş aparatı istehsal etməyi planlaşdırır. O, bütün istehsal imkanlarının artıq hazır olduğunu və dekabr ayında 50 mindən çox FPV dronunun istehsal olunduğunu bildirib.